xəstəliyinin simptomları və müalicəsi. Vitiligo dəri və selikli qişalarda ağ rəngli, oval və ya dairəvi formalı ləkələrlə müşahidə olunan dəri xəstəliyidir. Buna səbəb dəridə olan melanin pigmentinin çatışmazlığıdır. Adətən bu ləkələr böyüyərək birləşir və zamanla bütün bədəni əhatə edir. Zərər görmüş nahiyələrdə dəri rənginin itməsindən başqa xəstəliyin heç bir simptomu yoxdur. Dəridəki bu ləkələr pigment çatışmazlığı səbəbindən dümağdır. Vitiligo zamanı dəri rənginə cavabdeh olan hüceyrələr məhv olur. Melanosit adlanan bu hüceyrələr artıq melanin adlı dəri pigmentini istehsal etmirlər. Hüceyrələr artıq melanin istehsal etmədikdə dərinizin bölgələri rəngini itirir və ağarır. Dünya əhalisinin 1/1 vitiligodan əziyyət çəkir. Bu dəri xəstəliyinə bütün irqlərdə rast gəlmək mümkündür. Əsasən 40 yaşından öncə yaranır. Vitiligo əsasən bədənin bu hissələrində inkişaf edir. Əl, ayaq və qollarda, ağızda və ya digər selikli qişalarda, burun deşiklərində, cinsi orqanlarda, göz ətrafında və qulaqda. Qeyd etmək mütləqdir ki, təsirə məruz qalan hissələr saç, kirpi və qaşınız olan bölgələrdirsə, tükləriniz rəngini dəyişərək boz və ya ağ ola bilər. Vitiligo xəstəliyi fiziki cəhətdən ciddi bir fəsad yaratmasa da, nadir hallarda görmə və eşitmə probleminə yol aça bilər. Ən ağır təsiri isə psixoloji zərbələrdir. Vitiligo xəstələrinin təxminən 50%-ində bu problemlər müşahidə olunur. Ən çox görülən psixoloji problemlər fiziki işlərdən qaçmaq, sosial fobiya və depressiyadır. Vitiligonun müalicəsi zamanı əsas məqsəd dəridə yeni ağ ləkələrin yaranmasının qarşısını almaq və ağarmış nahiyələrin yenidən tündləşməsini təmin etməkdir. Xəstəliyin yaranma müddətindən, xəstənin yaşından, cinsindən və dəri tipindən asılı olaraq müxtəlif müalicə metodlarından istifadə olunur. Əsasən üz və boyun hissəsi daha tez tündləşir. Əl, ayaq və dodaqlarda olan ləkələr isə daha çətin müalicə olunur. Yeni yaranmış ağ ləkələr köhnə ləkələrlə müqayisədə müalicəyə daha tez tabe olur. Vitiligonun əsas müalicə metodları sadalananlardır. Kortikosteroid tipli kremlər. Bu kremlər vitiligonun lokal formalarında istifadə olunur. Fototerapiya vitiligonun lokal və yayılmış formalarında istifadə olunur. Cərrahi üsul. Bədən səthinin 50-70%-dən çox hissəsini vitiligo əhatə etdikdə, aparılan müalicənin heç bir təsiri olmadıqda depigmentasiya müalicə metodu istifadə olunur. Bu zaman normal rəngdə olan dəri səthlərini ağartmaq üçün xüsusi kremlərdən istifadə olunur. Vitiligodan əziyyət çəkən insanlar mütləq dəri səthinin açıq sahələrini paltar, eynək və günəşdən qoruyan kremlərlə örtməlidirlər. Unutmayın ki, günəş vitiligonun bir nömrəli düşmənidir. Bütün izləyicilərimizə sağlam həyat arzu edirik. Sevgi ilə qalın.